Həyat tərzinə baxın ki, daima həyat tərzinizi elə yaxşıya doğru bizimlə dəyişəsiniz. Bir-birindən dəyərli qonaqlarla maraqlı mövzular ətrafında səmimi söhbətlər. Vətən ondan da maraqlıdır. Tamam. Doğru, dürüst, mehriban olaq, efir naminə yox. Qadın kövrəldi, kövrəlmə. Bax, bax, belə gözəl əslində hisslərdir, gözəl hisslərdir. Səmimi söhbətlər. Sevilən müğənnilərin təqdimatında qəlblərə yol tapan musiqi. Həftə içi hər gün saat 14:30-da həyat tərzini izləyin və bizi izləməyi unutmayın. Lider televiziyasına baxın ki, lider olasınız. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Salon de Baku.
sen rəqs qrupuna bax, beləcə qalın, beləcə qalın, beləcə qalın, mən tərpənməyin. Aha, salam əziz tamaşaçılar, xoş gördük. Hər biriniz həyat tərzi verişinin daimi dəyərli izləyicilərinə xoş bizə ki, belə gözəl gündə məsələ sizinlə görüşə gəlmişik. Həftə içi hər gün olduğu kimi bugün də sizinlə görüşə gəlmişik, evlərinizin qonağıyıq. Aysel rəqs qrupuna çox böyük təşəkkürlər, amma tərpənməyin hələ. Çünki hələ sözlərim var. Əziz tamaşaçılar, artıq gözəl rəqslə efirimizi açıq elan elədik və evlərinizə gəldik. Bugün su çərşənbəsidir. Bugün ilk çərşənbədir. Artıq Novruz bayramının əhval ruhiyyəsi gəlir, havası gəlir bizə. Əziz tamaşaçılar, elə bu ilk bayram münasibətilə də ürəkdən sizi təbrik edir. Sizə can sağlığı, bol-bol ruzu bərəkət arzu edirik. Çünki bu bayram elə ruzu bərəkət bayramıdır. Su çərşənbəniz mübarək olsun. Elə bu münasibətlə də mən xahiş edirəm, Aysel Rəqs qrupu, qalın bizimlə. Əyləşin, hardan ürəyiniz istəyir. Bugün studiyamız çox gözəldir. Banu studiyasına təşəkkürlərimizi bildiririk. Göyçək Fatiməyə təşəkkür edirik. Əyləşin, hardan ürəyiniz istəyir. Rahat olsun yeriniz. Bax belə, əziz tamaşaçılar, bugün su çərşənbəsi olduğundan bugün adət ənələrimizdən danışacağıq. 510-38-04 nömrələrinə zəng vurun. Hər bölgənin öz adət ənənəsi var. Siz də bizimlə həm söhbət olun, bizə qoşulun. 510-38-04 nömrələrinə zəng vurun. Bugün adətlə nələr eləməliyik? Axşam necə süfrə açmalıyıq? Axşam bizi nələr gözləyir? Ümumiyyətlə, ilk çərşənbədə nələr olmalıdır? Qonaqlarımla tanış eləməyə ehtiyac yoxdur, çünki hamının sevdiyi qonaqlar bugün mənimlədir. Zülfiyə xanımdan başlayaq. Aşıq Zülfiyə bugün bizimlədir. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Sevimli bizim həm müğənni deyim, aşıq deyim. Çox sözü ilə bax, hər birimizin qəlbindən belə vurub keçən Zülfiyə xanım. Gözəl nəğmələr olacaq, yəqin ki, aşıq musiqisi istəyirik bugün. İnşallah. Onun gözəl oğlu Babək, öz gözəl səsi ilə bugün bizim qonağımızdır. Babək, xoş gəlmişsən, qardaş. Çox sağ olun, Namiyyə xanım. Oxuyacaq da, duetlər olacaq yəqin ki. Bax belə, Cığatəl xanım, canım gözüm. Adət, can. Tovuzda nə var, nə yox, hansı adət ənənə var, bax ondan danışacaqsınız. Tovuzdan Zülfiyə danışar, mən də Qazaxdan, Axstafadan danışar. Yaxşı, Qazax, Axstafa, Tovuz. Bax, bugün bu bölgələrdən danışacaq. Xoş gəlmişsiniz. Çox sağ olun. Gözəl şairəmiz sözü ilə çax kimi kəsib keçən Cığatəl xanım. Və Cığatəl xanımın gözəl qızı, gənc yazar və elə nəğmələri ilə də artıq qəlblərə yol tapan Leyla Cəmal, xoş gəlmisən. Xoş gördük, təşəkkür edirəm. Bütün xalqımızın bayramı mübarək olsun. Bəncə də, hər kəsin bayramı mübarək olsun, çünki bayram əhval ruhiyyəli verilişimiz davam eləyir, danışacağıq. Bugün söz verdiyimiz kimi Tovuz, Qazax, Axstafa. Bax, bu bölgələrimizin, gözəl bölgələrimizin adət ənənəsindən danışacağıq. 4 həftəmiz var, hər həftə başqa-başqa bölgələrə biz səsləyəcəyik. Əslində, bu Tovuz, Axstafa, Qazax elə eyni adətdəndir. Elə ona görə Zülfiyə, bizdə heç bir fərq yoxdur. Siz bugün təsadüfi burada deyilsiniz. Təsadüfi deyilsiniz. Bugün sizi biz birləşdirən bizim studiyada bax bu bölgələrdir. Nə yaxşı ki, siz o bölgələrdənsiniz. Mən də təbrik edirəm bütün tamaşaçılarımızı, xalqımızın çərşənbələrini. Xoş gəlsin, bayramlarımız gülə-gülə gəlsin. Vətənimizə müjdələr gətirsin. Deməli, bax, Gəncəbasardan keçdin. Gəncəbasar, Axstafa, Qazax, Tovuz, Borçalı. Aha. Bax, bizdə bu o yana keçdin, elə deyil mi Zülfiyə? İndi sən aşıqsan, məndən çox gəzib dolaşmışsan. Söndürmüsünüz bizim gözəl mikrofonumuzu və deməli, ləhcəmiz də birdir. O vaxtı Allah bizim böyük şairimiz, adət ənənələrimiz də bildir, ləhcəmiz də birdir. Hətta mərhum şairimiz, Allah ona rəhmət eləsin, Zəlimxan Yaqub bir şeir yazmışdım, bir parçanın içində yazmışdım ki, danışanda dildən süzülür balı, Axstafa, Qazax, Tovuz, Borçalı, cığat eləm dilləndirək gəllalı. Dilimiz tək şirin ləhcə tapılmaz. Az Əlimxan, mən də yazım, sən də yaz. Bax, bu barədən bizim adətimiz də, ləhcəmiz də bir dindir. Qarşılıqlı danışarıq Zülfiyə xanımla. Danışmaqdan öncə elə gözəl dediniz ki, mən istədim Zülfiyə xanım artıq oxusun. Olarmı? Nə gözəl, elə mən də tərpətmək istədim. Aha, gözəl nəğmə gəlsin, daha sonra danışacaq bugün. Nələr danışacaq? Nələr, nələr. Görən
Necə də mehriban savaşırım anlı kız Bir nazı ceyran savaşırım anlı kız Necə də mehriban savaşırım anlı kız Bugün bizimləsiniz. Əyləşin zəhmət olmasa. Oturun, heç yerə getmirsiniz. Bugün Aysel Rəqs qrupu. Burada İradə xanıma təşəkkürlərimi bildirirəm. Axşam neçə idi? Artıq Aysel xanıma, İradə xanıma biz bu rəqs qrupunu tapıb dəvət eləmişik və belə gözəl hazırlıqlı da gəliblər. Nə gözəlsiz, nə yaxşı ki varsınız. Hər kəsin də bayramı mübarək olsun. Mən çox bugün mənə xoşdur. Əhval ruhiyyəm çox superdir. Çünki yanımda həm dostlarım var, həm də bayramdır. Arzu edirəm ki, hər kəs üçün ruzu bərəkətli bayram olsun. Yəni, Cahatəl xanım, can sağlığı və ruzu bərəkət. Ümumiyyətlə, Noruz bayramı ruzu bərəkət deməkdir, deyilmi? Mütləq, əlbəttə. Çiçəklər artıq tumurcuqluyur. Yavaş-yavaş tumurcuqlar, aha, ağaçlar oyanmaq istəyir. Səməni. Torpaq oyanmaq istəyir. Səməni, aha, yaşıllıq rəmzidir. İnsanın, demək, Lamiyə xanım, siz inanın ki, çox qəribə burada təzadlar və zərurətlər var ki, deməli, torpaq oyanışı bir yana, səməni göyərməsi bir yana, deməli, hər şey təbiətdən əlavə insanın, şəxsən mən özüm beləyəm, insanın özünün ruhunda bir qəribə oyanış yaranır, bax bu ərəfələrdə. Bu ərəfələrdə. Mən əminəm ki, Zülfiyə xanım bu gözəl mahnısı indi oxudu. Şirvanlı qız. Əminəm ki, təzəcə bu, bax bu ab havada bunu yenicə yazıb. Şirvanlı qəsə buradan salamlar.
Şirvan. Şirvan elinə salamlar. Elinə salamlar. Salamlayıram. Çox sevdiyim Eləcə Qatil xanımı da çox sevdiyi bir xanım var. Bizim həmişə sağlamlığımızın keşiyində olan gözəl bir xanımdır. Pakizə doktorundan salamlayırıq. Şirvanlıdır. Bəli, Şirvan. Salamlayırıq Pakizə doktoru burdan. Mən də salamlayıram. Deyir səni yaradanda əqlinə zəka, yaradan üzünə nur yazıb həkim. Cismində bir günəş, zəhmində bir ay. Parladıb şöyləsin gür yazıb həkim. Nə həkim idi? Can həkim. Can həkim. Ruh həkim. Ay, o həkim. Qədər gözəl həkimdir ki. Can həkim. Aylan yaxalı. Həkim birinci nə həkim olmalıdır. Can bütün həkimlərə mən çox böyük hörmətim var. Hamısa can sağlığı arzulayıram. Mən birinci həkimi belə deyirəm. Birinci həkim ruh həkimi olmalıdır. Həkim ki, insanın ruhuna yaxın gəldi. Həqiqətən ruhuna ki, doğma gəldi. İnanın ki, insanın o simasından da sağala bilər. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Salon de Baku. Verilişin sponsoru Salon de Baku, verilişin sponsoru Dəniz Mebel Salonu, verilişin sponsoru Art Dekor. Salon de Baku demişkən bir balaca Salon de Baku'dan danışacağım. Buradan bütün xanımları salamlayıram. Salon de Baku'nun bütün kollektivini ürəkdən təbrik edirəm. Arzu edirəm ki, çoxlu ruzu bərəkət olsun bu il. Yəni, bütün xanımlar baxımlı olsun, Salon de Baku'ya gəlsinlər və ruzu gəlsin. Yəni, xanımların ayağı ruzlu olur da, Cihatəl xanım. Xanımlar addım attığı hər bir yer ruzu bərəkət deməkdir. Salon de Baku'ya da çoxlu xanım arzu edirəm ki, getsin xanımlar ora, çoxlu getsinlər ki, o özlərinə qulluq eləsinlər ki, Salon de Baku'da da ruzu bərəkət belə çox olsun. Elə nəzərinizə çatdırmaq istəyirəm ki, dünən də artıq efirimizdə idi. Kosmetoloqumuz Lalə xanım, həkim kosmetoloq xidmət göstərir. Lazer epilyasiya xidmətlərimiz var, orada Günay xanım var, gözəl ustalarımız var, stilistlərimiz var. Salon de Baku, əziz xanımlar, çox möhtəşəm bir yerdədir. Rəşid Beybutovla Salatın Əskərovanın kəsişməsi. Bir də nəzərinizə çatdıracağım. Deməkdən yorulmuram. Ordubad meyvələri var. Quru meyvələrin satış bir məhəlləsi var. Bax, o sırada Salon de Baku yerləşir. Belə deyəndə o evdar xanımlar daha tez bilir. Çünki bu gündə elə yeri gəlmişkən yəqin ki bir aş bişirəcəyik. Yəqin ki bir dolma nə bişirəcəyik? Aş. Aş mütləq olmalıdır, mütləq. 4 həftə aş yeyəcəyik odur ki, hər çərşənbə günü aşın. Aşı da bişirmək üçün mütləq quru meyvələrə olan yerə şabalıt almaq lazımdır. Bəli. Sonra deyin də xanımla, mən o qədər də aş bişirə bilmirəm. Kişmiş almaq lazımdır. Kişmiş, şabalıt, ərik qurusu. Ona görə elə oradaca Salon de Baku'ya daxil olub bir özünüzə qulluq eləyə bilərsiniz, əziz xanımlar. Stilistləri burdan salamlayıram. Elzi xanımı salamlayıram. Zahir, daha sonra gözəl xanımlarımız var. Məhbubə xanım var orada. Günay xanımı dedim artıq, Lalə xanımı dedim. Bax belə, əziz xanımlar, Salon de Baku verişimizin sponsoru, biraz sonra bir daha Salon de Baku haqda danışacağım. Və mən Dəniz Mebel Salonun kollektivini ürəkdən təbrik eləmək istəyirəm. Evlərimizin gözəlliyi, yaraşığı, evimizin hər bir ikinci Dəniz Mebeldəndir. Belə olsa daha yerinə düşəcəkdir. Babək prospekti, Zakir küçəsi 11-də yerləşən Dəniz Mebel Salonda, bax bu bayram günlərində o qədər gözəl endirimlər var ki, hər birimizin cibinə uyğun biz mebeldə dəstəri əldə edə bilərik və elə yeri gəlmişkən bayram günlərində bir balaca mebellərinizə biraz dəyişiklik yaradın, evinizə dəyişik, abı havasını dəyişin, bir dəyişiklik, ən azı bir aksesuar alıb dəyişsəniz, bir yumşaq dəsi dəyişsəniz, nə qədər əhvalınız xoş olacaq və belə deyirlər, Novruz bayramında yeniliklər eləmək lazımdır. Paltar təzə geyinir uşaqlar evdə. Mən belə eşitmişəm də. Düzdür, bayrama hələ var, amma bu gün də artıq çərşənbədən, hər çərşənbə bir yenilik yaratsaq evimizdə nə olacaq, ay tamaşaçılar. Dəniz Mebel Salonuna müraciət eləyə bilərsiniz. Çatdırma, quraşdırma pulsuzdur. Bütün dizayn xidmətləri pulsuzdur və ən əsası evinizə daxil olarkən Dəniz Mebelin mebelləri tam fərqli görünəcəkdir. Dəniz Mebel Salonu bütün kollektivini su çərşənbəsi münasibətli ürəkdən təbrik edirəm. Və ən nəhayət dünəndən bizə qoşulan Art Dekor. Art Dekor salonunun bütün kollektivini rəhbərlik başda olmaqla ürəkdən təbrik edirik bu bayram münasibəti ilə. Art Dekor, bilirsiniz harada yerləşir. Nərimanov heykəli var. Nərimanov heykəli ilə üzbəüz yeni tikili binanın altında elə gözəl bir binamız var. Gözəl bir belə deyək mağazamız var. O mağazada Art Dekor deyiləndə artıq bilirik ki, hədiyyəlik aksesuarlar elə Art Dekordan olacaqdır. Yeni evimizi təmirdən təmir olubsa, təmirdən qutarıbsa, belə deyək ki, hədiyə almaq istəyiriksə, bu bahalı yerlərə niyə gedək? Bax, 30% endirimlərlə Art Dekora gedək. Biz bahalı hədiyələr almaq istəyirik. Deyirik ki, gözəl olsun, keyfiyyətli olsun, amma
həm də ucuz olsun. Bax, belə məkanda, belə yerdə, belə vaxtda Zülfəxan. Düz demirəmmi? Ancaq həm gözəl, keyfiyyətli, həm də 30% endirimlərlə. Baxın görün nə qədər gözəl aksesuarlar var ki, bu aksesuarları elə əldə eləyib biz istədiyimiz şəxslərə də hədiyyə bağışlaya bilərik. Çünki Novruz bayramı elə bayramdır ki, mütləq hədiyyə almaq lazımdır. Mütləq ən azı qohumlarımıza, dostlarımıza, sevdiyimiz və hörmət etdiyimiz insanlara doğrudan da gözəl bir keyfiyyətli hədiyyə axtarırıq. Art Dekor Nərimanov heykəli ilə üzbəüz Nərimanov prospektində yerləşir. Bax, belə gözəl, elə gözəl də qulluq edirlər. İnanın, daxil olarkən, Cığatəli xanım, nə istəyirsiniz? Yəni, artıq sizə nə lazımdırsa, qızlar orada xidmət edirlər və yaxınlaşıb artıq o hədiyyəni tapıb gətirirlər. Gözəl bakallar var, gözəl aksesuarlar var. Elə mənim yanımda gözəl bir aksesuar var. Gördüyünüz kimi bir evin yaraşığıdır. Həm mərmər, həm də üstündə olan gözəl aksesuar bir evin yaraşığıdır. Art Dekor. 30% endirimlər başladı bütün aksesuarlara. Biraz sonra yenə də söhbətimizi davam edəcəyim. Mən isə danışmaq istəyirəm. Bayaq Cığatəl xanım dedi ki, adət ənənəmizdə belə üzük tərpətmək var. Leyla deyir, yaman üzük tərpədibdir. Neçə yaşında tərpətmişsiniz Leyla? Leyla. Burada iki mikrofon var mı? Birdir. Aha, var mikrofon. Bəli, eləm, o adət ənənələrdən eləmişəm. Düzdür ki, mən o niyyətlə eləməmişəm ki, konkret bilim ki, mən havaq gedirəm. Prosta adət elədim. Neçə yaşında elədin o niyyəti? 18 yaşımda elədim, 23 çıxmışdı, amma dayanmadım. Mən özüm dayandırdım. Deməli, üzüyü tərpədirsən, üzük dayananda bilirsən ki, o yaşda ailə quracaqsan. Leyla eləyib 18 yaşında, deyir, gördüm, üzük dayanmır, axırı özüm tutdum, saxladım ki, bir dayan da. Dayanmadım. Ki, belə oldu da. Yəni ki, mən getmək istəyirəm, hə, Leyla? Bir də kökə, duzlu kökə yemək var. Duzlu kökə də yedim. Deyək ki, yuxu, güya ki də yuxuda görürlər o adamı. Mən ümumiyyətlə yuxu görmədim. Sənin ümumiyyətlə... Qulaq as, sən bu il bizim verişə gəlmişsən, bəxtin 100% açılacaq. 27 var mı yaş? Hələ tamam deyək. Bəli, 26-27. 26, amma tam normal bir vaxtıdır ailə qurmağa. Telefon xəttində tamaşaçımız var deyilə. Kim? Aynur xanım. Aynur xanım, bayramınız mübarək olsun. Sağ olun, Lamiyə xanım. Sizlə belə su çərşənbəniz mübarək. Çox orada sağ olun. Orada əyləşən Cığatil xanımın, Leyla xanımın, Zülfiyə xanımın, Babək bəyin, hamısının su çərşənbəsi, oradakı oturan uşaqların da hamısının su çərşənbəsi münasibətlə təbrik edirəm. Çox sağ olun. Çox təşəkkür edirik. Can sağlığı arz edirəm. Gün o gün olsun. Bunlar Qarabağımızda keçsin bizim. Amin. Amin yarəbbim. Bizdən xanım, amin. Bizim adətimiz budur. Mən Qarabağlıyam xanım. Bizdə lobyalı aş olur. Uydan rayonumuzda su çəkilirdi, evlərə çilənirdi o sulardan. İndi eləyəcəm, hamısını qorxuzacam. Siz xəbərdarlıq elədiniz bunları. Əlimdə su saxlamışam. Şamlar yanırdı, xanım, şamlar yanırdı bizdə. Bizdə ən çox keçirilən bu çərşənbələr olubdu, xanım. Ən çox bu şəhərdə biraz böyük bayrama üstünlük verirlər. Bizdə axırıncı çərşənbə, axır təraxlı keçirdi. Ən gözəl bayram axır çərşənbədə olurdu. Ən çox toy bayramla keçən Qarabağ zonasında axırıncı çərşənbə olubdu. Yenə deyirəm, aş dəmlənir, səmərli qoyulur, çərəzlər qoyulur. Sulardan su çilənir evlərimizə. Bu qədər. Öfrəm sizi. Təşəkkür edirik. Bayramınız mübarək olsun. Sağ olun xanım. Yenə deyirəm, gün o gün olsun Qarabağ torpaqlarında keçir. Amin. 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 Mən su səpə istəyirəm. Bilmirəm, bunu insanların üstünə səpərlər yoxsa yox. Göstərin, bax, bax, bura bu bir... Su kimi əziz olsun. Aha, su səpək, bu su çərşənbəsidir. Və Leyla, get ailə qur, subay qızlara. Babək, sənə lazım deyil, bizə lazım deyil. Bu tərəfdə də subay qızlarımız var. Bax, bu su çərşənbəsidir. Qoy, bu da bizdən olsun, əziz tamaşaçılar. Əlimiz yüngül olsun. Çox sağ olun. Ailə qurmaq istəyən, ərə getmək istəyən qızlar və ya oğlanlar, evlənmək istəyən oğlanların, qoy yolu açıq olsun, deyil mi? Amin, bəsdədir. Bir şeir gəlsin, dalınca bir mahnı oxuyaq. Nə olar? Oxuyaq, nə olar ki? Çərşənbə şeiri, belə bayram şeiri. Lamiyə xanım, sizin xəbəriniz var ki, canınız var olsun. Cığatil xanımı az cana, bir az söhbət eləyək. Onun bir balaca damarını tutan kimi yaxşı oxumağı da var, ha. Oxuyursan da... Belə də var. Bu günə gəlir, gəlsinə dursaq, onun əvəzini oxuyar Zərəliyəm. Xonçadan danışım, sizə. Söz verib ki, Tovuzda, Tovuz, Qazaqda. Qazaqda Xonçaya nə qoyurlarsa su çərşənbəsi, hamısını gətirəcəm, gətirim. Vallahi, bir oxumaq lazımdır. Elə bilmişəm ki, orada nə qoyulur haqqında danışmaq lazımdır. Xə
Xeyr. Danışmaq. Vallahi Lamiyə xanım. Konçanlarımız eləmişik, amma tort alıb gətirib bizə. Sağ olun, təşəkkür edirik. Çox sağ olun. İnanın ki, səmimiyyəm. Doğrudan deyirəm, başa düşməmişəm, həqiqətən. Eyb yox. Şair başında gerək bağışlayasın, amma əvəzinə dayındı nağarım. Əvəzinə... Gələn çərşənbədə heç qonağınız olmasam da gətirib qapıdan verib qayıdar. Yox, xonça lazım idi ki, əslində adət ənəniyə uyğun. Eyb yoxdur. Keçdiyisin, onda bir şeirdir heç olmasa da. Görək. Şeir deyim. De. Elə bu Zülfiyə xanıma baxanda bir şeir yadıma düşürək həmişə. Sizə baxanda, bəh, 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 bəh. Aha. Deyir ki, bayram belədir ki, ancaq sevgidən, sevməkdən küsürlər barışmaq, nə bilim mən, bir-birinə sevgi bəxş etmək, könül bəxş etmək, ona görə elə bir Zülfiyə xanımın oxuduğu bir mahnının bir şeiridir, bunu demək istəyirəm. Aha. De. Bəh, bəh, bəh. Deyir ki, bir xəbərsən, abax da ver halımdan. Aləm mənim, mən də səni sevirəm. Sən gülürsən, ağlayıram, sevdiyim. Sən sevinci, mən də qəmi sevirəm. Çiçəklər açılıb yaz həvəsində. Ruhum layla tapıb şirin səsində. Atovuz gözəli, əllərin könlümün şah pərdəsində. Sən mizrabı, mən də simi sevirəm. Nə anlattın, nə mətləbi qanım mən. Danmaq günah, bax, eşqi necə danım mən. Cığat eləm, yan deyirsən yanım mən. Əsri kimi, kərəm kimi sevirəm. Aləm məni, mən də bax beləcə sizi sevirəm. Ay, təşəkkür edirəm. Kim oxusun? Oxusun, oxusun. Babək. Cığat Elxan. Cığat Elxan. Yox, Babək oxusun. Duet olacaq mı? Olacaq. Cığat Elxan gözəl bir xüsusiyyəti var. Deyir, mən əsəbləşən kimi oxuyuram. Nətər eləyək ki, bu əsəbləşsin, bir mahnı oxusun. İndi əsəbləşdirərəm onu. Bugün əsəbləşmək yoxdur, Zülfiyə, mutlu olma. Bugün əsəbləşmək yoxdur, bir bayramdır. Bir mahnı gəlsin, bilmirəm kim oxuyursa. Duet olsun, yoxsa tək. Kimin mahnısı gəlsə, oxusun. Duet yoxsa tək. Tək olsun, Babək. Babək oxusun. Babək oxusun, qulaq asaq Babəkə. Buyurun.
Çox sağ olun. Çox sağ olun uşaqlar. Əyləşin. Və Zülfiyə xanım, bu il nəvə gəldi də ailəyə. Bir yaş oldu mu? Yox hələ. Neçə aylıqdır? 7 aylıq, 8-ə keçib. Allah saxlasın. Bu belə deyək də 7 aylıq 2015-də olubdu. Bu Novruz düşüb sizə. Bəli, bəli, Novruz düşüb bizə. Günə-gün olsun, bax bu qarşıdan gələn Novruz bayramı da sizə düşsün. Təşəkkür edirəm, çox sağ olun. Adı nədir nəvənin? Adı Renatdır. Renat, oğlan nəvəsidir, oğlan nəvəsidir. Maşallah. Necə hissdir? Çox gözəl bir hissdir. Həm insanı kövrəldən, həm sevindirən bir hissdir. Bir yerdə mi yaşayırsınız? Bir yerdə yaşayırıq, bəli. Yəni, onsuz təsəvvür elə bilmirik özümüzü. Aha. İnanırsınız ki, çox vaxt yerdən durmağa adam görsən ki, həvəs göstərmirsən da, ya yorğun mu olursan, ya nə mi? Yoldaşım gedir onu qucağında gətirir, qapının ağzında mənə göstərən kimi mən durmağa məcbur oluram. Təsəvvür edin, çox gözəldir oradan da. Evimizə elə bil, sanki onun gəlişindən sevinç gəlib evimizə. Nə bilim, işıq gəlib elə bil, yeni bir işıq gəlib. Bütün evlərə qismət olsun. Hara gedirsiniz, bütün qaçıb gəlirsiniz. Bütün olmayanlara qismət olsun, deyirəm inşallah. Amin inşallah. Çığatəl xanım. Məni görəndə sizi gülmək tutur. Bəli, nəvələr. Dur, dayanmır, gördüm dayanmır, gedir də. Tutum saxlayın. Çox gözəl bir hissdir bu. Nə fikirləşdin, Leyla? Gedir də, bu nədir, mən neçə yaşındayım? Gördüm dayanmır, axırda tutum saxlanım. Neçədə saxlamısan? Biz heç olmasa bilir. O qədər getdi ki, heç sayını bilir. Bək heç mən o qədər yaşayan deyil. Deməli, tez-tez, adətən yavaş-yavaş getmə. Başlayıb tez-tez getmə. Adam saçından bir dənə çəkir, onu üzüyü keçirdilər ona. Möhkəm danış. Kiminsə kalso, bəxt üzüyü deyil, bəxt üzüyünü ora keçirdilər. Mən də öz qardaşımı, yoldaşının üzüyünü elədim. Elədim, fikrim getdi. O qədər uzun getdi ki, mənim fikrim yayındı, getdi. Şimdi də gəldim, getir. Xəyallar, artıq başladım düşünməyə ki, bu nədir? Amma mən sizə deyim ki, bu bir dəqiqə, aha. Mən sizə deyim ki, çox gözəl bir hisslərdir. Bu Novruz bayramında bu gözəl hissləri yaşamaq çox gözəldir. Və buyurun, bir şeir deyin Cığatəl xanım bu hisslərə. Canım mənim. Elə deyirsiniz, yaxşı şeirdir. Deyir ki, deyir, elə yol seç dumanı. Bir təcrüs deyəcəm. Zülfiyə xanım buradadır. Sazı görəndə istər-istəməz bir qoşma, bir təcrüs yada düşür. Sizə təşəkkür edirəm ki, bizi yenə bir qoşa dəvət edibsiz bir proqrama. Aha. Hə, ona görə bir təcrüs yadıma düşdü. Deyil. Həm yaz var, həm bahar var, həm hər şey var, həm də saz da var. Təcrüsdir. Deyir ki, elə yol seç dumanında yol azma. Qazılmış quyunu təzədən qazma. Təbi söz üstündə köhləyib yazma. Sözü təb üstündə köhlə yaz, ha yaz. Natiq eylə danışanda fasilə. Baş tanınmaz, çarşa bilə fəsilə. Ümid edib bel bağlama fəsilə. Bir də gördün, dönüb oldu yaz, ayaz. Çıx yaylağa, dinlə tütək, ney səsin. Çoban çalsın,
çök çəmənə neyləsin? Çiçək açıb şirə çəkir neyləsin? Arıların günahını yaza yaz. Axtar ara ələsgərin dəbini. Ərşə çıxsın qurbaninin təbünü. Çıxart belə təbiyyətə təbini. Ay cığatil, qarşı gəlsin, yaza yaz. Bravo, təşəkkürlər. Vaxtımız varmı? Mən Aysel Rəqs qrupunu bax, ikinci komandasını dəvət eləmək istəyirəm. Sağ olsunlar, bugün bir çox komandası gəlib bura, bir çox yaşda olan uşaqlar. Və mən gözəl bir yeni bir rəqs istəyirəm yenidən. Amma siz bir yerdə mi rəqs edirsiniz? Yox. Aha. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Salon de Baku.
Aysel Rəqs qrupuna. Çox sağ olun uşaqlar. Supersiniz. Getməyin, əyləşin nə olar. Bax buralarda yer eləyin. Əyləşin, əyləşin, əyləşin. Necədir Cihatər xanım? Əhval ruhiyyə qalxır get-gedə. İlhama gəlirsiniz. Təzə şeirlər yaranacaq. İndi nələr yaranacaq? Nə gözəl, maşallah. Belə gözəl bizim milli rəqslərimiz var. Çox sevinirəm ki, milli rəqslərimizi, adət-ənənələrimizi qoruyub saxlamışıq və bunu bizim ulu öndərin rəhmətliyin bir gözəl sözü var, orada plakat kimi də yazırlar, deyir ki, keçmişi qoru, gələcəyi qur. Bax, evet. Budur, keçmişi qoruyub gələcəyi qurma. Bugün siz də milli paltardasınız, süfrəmiz də millidir, uşaqlar da gözəl rəqs elədilər. Leyla da millidir, səməni rəngi geyinib gəlir. Leyla da səməni rəngi geyinib Bəli. Gəlir. Və Zülfiyə xanım başqa yerdən gəlir, ona görə. Zülfiyə xanım əskərlərlə görüşə getmiş, Sumqayıtdaydınız da? Bəli, bəli, hərbi hissədə. En saylı hərbi hissə. Buradan bütün əskərləri məni göstərin. Bütün əskərləri salamlayırıq, hamısına can sağlığı arz edirik. Nə yaxşı ki, varsınız bizim qardaşlarımız. Canım mənim, Əlamiyyə xanım. Alqışlar əskərlərim, gözəl, gözəl. Siz əskərləri salamladınız, mən də bütün... İcazə versəydiniz, mən də bütün hərbiçiləri salamlayardım. Hərbiçiləri də salamlayardım. Bütün təşəkkürümü bildirərdim. Mənim oğlum da hərbiçidir və sülməramlı Əfqanistandadır. Burada salamlar. Ona görə mən salamlayırım. Axı bir vaxtlar 23 fevralda bu oğlanlara hədiyyə satdı. Abi 23 fevraldır. Bəli. Həm elə, həm belə bütün xalqımızı təbrik edirəm. Bəylər belə deyir. Hərbi hissənin yaranmasının 27 ildir. 27-ci il dönümünü keçirirdilər. Çox səliqəli, səhmanlı, gözəl bir tədbir idi. Özəm mən onu deyim ki, Fəxri Fərmana layiq gördülər məni. Sağ olsunlar, Fəxri Fərman aldım, gəldim. Yəni, oradan çox gəldim. Çox gözəl, çox gözəl. Bütün Allah qorusun. Allah qorusun, bütün əskərlərimiz, bütün sərhəddə. Mənim qohumlarım, mənim qardaşım da sərhəddədir. Ona görə də vətən keşiyindədir. Bütün sərhədçiləri də buradan salamlayaq, bayramları mübarək olsun. Və Leyladan danışmaq istəyirəm bir balaca. Leyla, oturmuşsan. Leyla, sən bu il adət ənənəmizə uyğun olaraq, belə şey olur, atırlar. Tapıçka deyirik, amma... Çəkələk də deyirik. Çəkələk deyirik. Nə? Çəkələk. Şəpik, hə, belə atırsan, üzü hansı tərəfə durdusa, yəni əgər evə tərəfdirsə, bu il yenə evdə qarşılayırsan hər şey. Mən ondan da eyləmişəm, prosto mənim çəkələyim belə yanakı durdu, o da düz gəlməli. Bu qız ciddi deyirəm, həqiqətən belə durdu. Hamısı yoxlamısa, nə özümə tərəf durmadı, nə qapıya tərəf durmadı. Qapıya tərəf. Yanakı durdu. Bu elə kirmiş qız idi ki, bu da görürsün zarafatlarından da qalmır. Doğru deyirsən? Oğlum, çox ciddi deyirəm, hamısında... Ay, qız, qorxutma məni. Doğru deyir, sən deyir, doğru deyir biraz. Biraz biz deyir. Çox məhkəm demə. Bir dəfə eyləmişəm, ondan sonra da heç bir bayramda olan, heç birini eyləmirəm. Bu bayram yoxla. Sən bu bayram, elə mən Allah haqqı qəyəmiz bir deyir, qanand olsun. Mən deyəcəkdim ki, elə sən bu bayram yoxla, inşallah düşər olar. Zülfiyyənin ələ yaxı yüngüldü, gidərsən öylərini tutarsın. Hələ məni demirsiniz, ələ yaxı yüngüldü. Gəl, gəl, gəl. Bir verilişmə çağırmışıq, ona görə də mütləq yaxşı olacaqdır. Başqa hansı adətimiz var? Su çərşənbəsində su bildim, su səpəllər evə, dostların belə üstünə ki, su aydınlıq deməkdir. Gələn çərşənbələrdə nə etmək lazımdır adətimizə uyğun olaraq? Su çərşənbələri, bu çərşənbələrin... Yer çərşənbəsi var. Yer çərşənbə, od var, od yer var, torpaq, torpaq, torpaq çərşənbəsi var. Demək olar ki, burada... Adətlər, görüləcək işlər hansılarsa bir-birinə daha yaxındılar. Məsəl üçün, su çərşənbəsində səhər tezdən... Nə olur? Bulaq başına gedirlər. Bulaqdan su götürərlər, bulağın suyundan içərlər, o ərə getmək istəyən qızlar bulaq suyu içər deyirlər, evlənmək istəyən cavan oğlanlar, igidlər oradan bulaqdan su içər. Hətta Allah uzaq eləsin, xəstə olanlar, şəfa tapmaq istəyənlər sanki bu su çərşənbəsinin suyu bir dərmandı, bir loğmandı, bir şəfa kimi o bulaqdan doldurub su içərlər ki, bundan belə canları ağırmasın. Su çərşənbəsində belədir. Ondan sonra təbii ocaq qalamaqdır, tonqaldır. Zülfiyyə xanım nələ bəsə? Amma onu deyim ki, bizdə hər çərşənbədə ocaq qalayırlar. Ocaq qalırlar, həndə də, şəhərdə də elədir. Onlar qapı pısma da elə hər çərşənbədə biz eləyirik. Məsələn, Naxçıvanda hər çərşənbədə yox, amma axır çərşənbədə odun üstündən tullanardılar. Amma mən bir 30 ilə yaxındır ki, buradayam. Burada...
Hər çərşənbədə od qalayırlar. Amma bizdə məsələn, Naxçıvan şəhərində ancaq axır çərşənbədə odun üstündən tullanardılar. Və yadıma gəlir ki, biz də qızlarla nə eləmişdik? Bax, sənə deyim. İndi biraz keçib də, sən ərə vermək lazımdır bu il. Bizi peşman eləməyin. Ay, bəy adamı. Bir də, Lamə xanım, bir gözəl adət ənənə də var ki, deyirlər ki, bayramda bütün gərək küsülü olmayasan da, küsülülər barışır bayramda. Küsülülər barışsın. Bəli. O son çərşənbədə olmalıdır. Bir sözlə, Novruz bayramına qədər küsülü qalmaq olmaz, barışmaq olmaz. Gözəl adət ənənədir ki, məsələn, mənim yadımdadır ki, uşaqlıqda, indi də var yəni adət ənənələrimiz. Ocaq qalayanda özdə bütün küçənin, düzdə hərə öz evinin qabağında qalayırsa, amma bütün küçənin cavanları, oğlan qızları hamısı yığılır ocağın başına. Gözəl söhbətlər eləyirlər, gözəl, nə bilim, biz çox maraqlı yana, qızlar yox, belə, oyunlar keçirirlər. Bə, iki fincan götürdük, belə, gedirdin qonşunun qapısına, döyürdün iki dənə fincan. Ürəyində tuturdun ki, bunun hansınısa özün ürəyində tutursan ki, buna su tökəcək və ya çay, nəsə qaynar su və ya doğğa və evdə nə varsa. Adətən doğğa olurdu, doğğa tökürdü və ya şərbət. Qapını döyürsən, açır, belə iki dənə saxlayırsan belə bu fincanlardan belə. Hə, dinmirsən. O artıq gedib gətirirdi, biz eləmişik. Yəni, bunu mən universitetə daxil olmamışdan, qızlar yığıldı başımıza ki, gedək görək, sən daxil olacaqsan, yoxsa yox, biz getdik. Üç yerə düz oldu. Yəni, düz tökdülər, ürəyimdə tutmuşdum ki, sağ əlimdə. Gətirdi, heç nə demədən, heç nə soruşmurlar. Gətirirlər, belə doğanı tökdü. Yəni, bundan da başqa, bir də daxil olmamışdan öncə, yenə də getdik, qonşuları, həmin ilisi nə baş verirdi, bütün qonşuların qapısını. Kimin evində nə sir var, hamısını eşitmişdik. Çünki hamıya qulaq asırdıq ki, nə baş verəcək. Sadəcə bir qonşumuz vardı, bəlkə məni eşidirlərsə, yəni görür, bilirlər ki, düz deyirəm. Bir blokdan çıxdıq, o biri bloka girəndə birinci mərtəbədə idi. Qapıları açıq idi, sadəcə açar qoysan ayağının altına, açarı tapdalayırsan, qoysan ayağının altına və qulaq asırsan. Elə qulaq asmışkən gördüm ki, biri birini çağırır, Rəfiqə. Qızın birin bacıları idi, birinin adı Rəfiqə idi. Kiminsə filan kəsin, qızı insusta girdi. O da deyir, ikinci kursda oxuyur, sən də indi məndən soruşursan. Bax, belə bir, o qədər sevinmişdim. Elə o rəfiqə adının özündə də bir rəfiqlik İnanın, var idi. İnanın, day qapını açdım, girdim, day indi kim var idi evdə, hamısını qucaqlayıb etmişəm ki, mən artıq, doğrudan da həmin ilisi mən universitetə daxil oldum. Yəni, bu çox düzdü, mən inanıram, amma axır çərşənbədə də, bu bizə çərşənbələrdə yox, düzdü mü? Bilmirəm, mən bunu axır çərşənbədə, bütün bu fal qulaq falı. Bir də papaqatlı da var da. Papaqatlı da axır çərşənbədə. Hər çərşənbədə bir yerə, hər çərşənbədə o papaqatlı. İndi mən bilirəm, məsələn, bizim qapımız bir 30 dəfə döyüləcək. Amma hər çərşənbədə bunu döyməzlər. Mənə elə gəlir axır çərşənbədə. Uşaqlardır da. Uşaqlar gəlir. Balaca uşaqlardır. Onları sevindirmək lazımdır. Açın qapıları. Mən burdan hər kəsə, buyur. Mən bir dəyə yadımdadır, mən uşaq vaxtı papaq atmışdım. Uşaq vaxtı deyəndə bir 17-18 yaşım vardı. Hə, çox uşaq idim, balaca uşaq idim. Getdim papağı attım, mən bilmədim ki, o evdə yoxdular. Papağı attım qapıdan içəri. Gördüm, səs çıxmır, çıxdım, getdim. Səhər gəldim, soruşdum ki, mən burada Kəmalə xalagil vardı qonşumuz. Dedim ki, mən papağı atmışam, papağım yoxdur. Axtardıq, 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 baxanda gördü, yurdu, su çəni var. Sən demə, suyun içində. Papağın dişi var. Səninki nəsə yan gedir. Sən nə eləmsən, 17 yaşından eləmsən, nə belə? Ona görə oturmuşsam, bəxtin açılmıyor. Deməli, bunun, bax bu, məcaraları doğrudan da olubdur. Amma ki, çərşənbələrin birində də yuxusunda görübdür ki, deyiblər ki, sən bəs oxuyasan gərək sənət içində. Nə bilim, yazıdımı oxumaqdır. Sonra sənin o üzüyün zadın dayanacaq öz vaxtında. Hələ dayanandı. Ona görə hələ ilk addımlarıdır. Bilirsiniz, keçən dəfə də demişdim. Sizə təşəkkür edirəm. Mən elə yeri gəlmişkən buradan qeyd eləyim. Başdan Gülyaz müəllimə ilə dərs alıram. Gülyaz müəllimə də var. Salamlayırıq buradan Gülyaz xanım. Gülyaz xanım, Gülyana xanım, hamısını salamlayırıq. Böyük sənətkarlarımız da hamısı. Bundan sonra dərs alırsan ondan. Bəli, bəli, hal-hazırda dərs alıram. Amma sən gənc yazarsan, Yazıçılar Birliyinin üzvüsən, yazırsan, kitabların var artıq. Nə xoş sənə, bəy adamı gərək eşitsin oradan.
Belə qızımız var 27 yaşında. Ona görə də biz nə üzüyü qınamırıq, nə suyu, nə iynəni. Ona görə o hələ yellənə-yellənə qalıbdı ki, haradasa o hələ işləsin, oxusun, işini görsün. Tələsmə, 29-30-a qədər var. Bayaq dedim axı. Daha mən demirəm, açıqlamıram. Belə, Dəniz Mebel Salonuna təşəkkürlərimizi bildiririk. Dəniz Mebel Salonu həyat tərzi verilişinin sponsoru Dəniz Mebel evlərimizin ən seyriləyici güşəsi. Biraz sonra sürət olaraq hətta Dəniz Mebel Salonundan hansı mebellər var, nələr var, tanış olacaqsınız. Amma mən istəyirəm Zülfiyyə xanım bir duet gəlsin oğlunuzla birgə. Bugün Zülfiyyə xanım oğlu ilə, Cığatəl xanım qızı ilə. Bax, belə bir qonaqlar istədik ki, biraz həm də maraqlı olsun tamaşaçılara. Nə yaxşı ki gəlmişsiniz. Çox gözəl oldu, buyurun. Valla.
Eləşin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Salon de Baku. Verilişin sponsoru Dəniz Mebel Salonu. Buradan təşəkkür edirik Dəniz Mebel Salonu'nun bütün kollektivinə. Əziz tamaşaçılar, nəzərinizə çatdırmaq istəyirəm ki, salon, Dəniz Mebel Salonunda istənilən mebeldəsini əldə edə bilərsiniz. 2016-cı ilin ən gözəl dəbdəbəli, mən belə düşünürəm ki, ən gözəl elə Dəniz Mebel Salonundadır və ən gözəl mebeldəslərini artıq əldə edə bilərsiniz. Bizim bilirsiniz ki, Dəniz Mebel Salonunda istənilən üslubda mebeldəslərimiz var. Ən əsası nədir? 3-1-də kampaniyamız davam edir. Bura daxildir yataq, qonaq, yumşaq dəsti alan hər bir kəsə çox bahalı bir hədiyyəmiz var. Bu gözəl mebeldəslərini görürsünüz. Klassik üslubda, modern üslubda, istənilən üslubda. Mən istəmirəm bir-bir saymaq, çünki kim hansı rəngə üstünlük verirsə, kim hansı üsluba üstünlük verirsə, Dəniz Mebel Salonunda gözəl mebeldəsləri alıb əldə edə biləcəksiniz. Sadəcə bu Noruz bayramı qabağı, bu bayram günlərində evinizin ab havasını dəyişmək istəyirsinizsə, Dəniz Mebel Salonuna mütləq müraciət edin, çünki orada olan mebel dəstləri evinizə mütləq xoşbəxtlik gətirəcək, gözəllik gətirəcək. Arzu edirəm ki, Leyla xanım, bu Noruz bayramında, bu il ailə qursun. Sənin bütün cəhizini Dəniz Mebel Salonundan eləmək mənə borc olsun. İnşallah. İnşallah. Bütün bayram 4 çərşənbəmiz var. O çərşənbələr qutarana qədər mən səni dəvət eləyəcəm. Bəlkə burada sənə bir sənə bir burada gözəl bir fal elədik də belə. Belə deyəndə qulaq falına çıxmarsan studiyamıza gələrsən. Belə və Salon de Baku xanımların sevdiyi bir məkan. Salon de Baku endirimlərə başlayıb bilirsiniz ki, bütün xidmətlərimizə endirimlərimiz var. Salon de Baku xanımlar, mütləq baxımlı olun. Elə bu bayram günlərində də inanın ki, bir salona getsəz, bir saç darasaz, stilistlərimiz qulluğunuzdadır. Lazer epilyasiya xidmətlərində Günay xanım endirimlərlə sizin qulluğunuzdadır. Lalə xanım, həkim, kosmetoloqumuz. Bilirsiniz ki, artıq dünən burada çox möhtəşəm söhbətlərimiz oldu, gözəl söhbətlərimiz oldu. Hər birinizə lazım olan və xanımlar xüsusilə də mart ayının sonuna qədər siz bütün xidmətlərdən istifadə edəcəksiniz. Endirimlərlə, çünki Salon de Baku bu dəqiqə bayram ərəfəsində hər bir xanıma endirimlər təklif eləyir. Salon de Baku, sabah yəqin ki, lazer xidmətini işləyən Günay xanım bizdə qonaq olacaq və sabah süjetlərimiz də olacaq, amma bugün bayramdır, bugün süjetlərə o qədər də yer vermirik, amma sabah süjetləri görəcəksiniz. Salon de Baku verilişimizin sponsoru buradan bayram münasibətlə ürəkdən təbrik edirik və Art Dekor. Art Dekor dünəndən başlayaraq, dünəndən etibarən bizim sponsorumuz olan Art Dekor, dünən Zamiq qonağımız idi, o qədər bəyəndi. Hələ hədiyyə də istəyib, Art Dekordan da mənə zəng gəldi və dedilər, Zamiq üçün xüsusə hədiyyə göndərəcəklər. Əziz Art Dekor komandası, burada qonaqlarımız var, xahiş edirəm, qonaqlarımıza da. Gözəl, özdə hamısı da Tovuz, Qazax, Akstafa tərəfdir. Qonaqlarımıza da çit olsa hədiyələrinizi göndərin. Çünki reklam vaxtı hamı ancaq babu qablara baxır. Xahiş edirəm, göstərin. Bu standımız var. Art Dekorun bu standında istənilən hər bir xanımın xoşuna gələn, yəni kim arzulamaz ki, evində bax belə gözəl aksesuarlar olsun, meyvə qabları, şirniyyat qabları və gül qabları, bax belə evinizi bəzəmək istəyirsinizsə, ümumiyyətlə bu bayram günlərində hədiyə aparmaq istəyirsinizsə, Nərimanov heykəli, Nərimanov prospektində yerləşən Nərimanov heykəli ilə üzbəüz yeni tikili binanın altında Art Dekor bütün hamının xidmətindədir. 30% endirimlərimiz var. 30% endirimlərdən mütləq yararlanın, çünki bu bayram günlərində hər birimiz endirim istəyirik. İstəyirik ki, bizim aldığımız hər bir əşya endirimlərlə olsun. Baxın, çox gözəl aksesuarlar var. Evinizi bəzəyəcək və istənilən məkanı bəzəyəcək. Ofisləri, evlərimizi, mənzillərimizi, otaqlarımızı. Gözəl aksesuarlar Art Dekordandır. Sabah yenidən gözəl bir süjet təqdim edəcəm. Və təşəkkürlər, bütün sponsorlarımıza buradan təşəkkür edirik. Bütün sponsorlarımızın Dəniz Mebel, Art Dekor və Salon de Baku rəhbərliyi başda olmaqla bütün komandasını su çərşənbəsi münasibətlə bu bayram münasibətli ürəkdən təbrik edirik. Və saç düzümümə görə mən indi təşəkkür eləyəcəm. Bugün saç düzümüm və makyajım çox fərqlidir. Saç düzümünə görə mən instudiyaya təşəkkür eləyirəm. Mən istəyirəm siz görəsiniz. Bugün Gusik xüsusilə məni hazırlayıb bu günə. Gusik fikirləşdi ki, mən bax belə bir uzun saçlarla biraz milli qızı olaraq hər kəsin qarşısına gəlim çıxım. Təşəkkür edirəm Nigar İbrahimova başda olmaqla, stilistim Gusika və vizaj ustam Zeynəbimə təşəkkür edirəm, amma bugün xüsusilə mənim vizajımla Əfruz xanım məşğul olub.
yoxdur. Əfruz xanım məni bəziyib. Təşəkkür edirəm studiyanın bütün komandasına. Bayramınız mübarək olsun deyirəm sizə, əziz dostlarım. Mənim dostlarım nə yaxşı ki var. Və elə yeri gəlmişkən, Leyla, eşitdim ki, sən də El Studiyadan. Elə yeri gəlmişkən, Samira Piyax, təşəkkür edirik burdan Samira xanıma. Təşəkkür edirəm El Gözəlliyi Studiyası. Artıq sən gözəl saçların və makyajın yerində, saç düzümünü burada bizim verilişimizdə tanış olublar. Samira Piyax burdan Solmazı, Samiranı, Nurana xanımı hamınızın bayramını ürəkdən təbrik edirik. Və Edelweiss-ə təşəkkür edirik. Mənə elə gözəl bu günləri studiyamıza bax bu gözəl səmənini göndəriblər. Baxın bu gözəl səməniyə. Edelweiss-dən əldə edə bilərsiniz bu gözəl səməniləri və bugün tam yeni səmənilər daxil olub. Belə gələn kimi birinci bizə göndərdilər. Bugün çərşənbə, su çərşənbəsi münasibətilə həm səmənilər, həm çiçəklər. Ümumiyyətlə studiyamızın ən gözəl məqamı Edelweiss-i təqdim eləməkdir mənim üçün. Çünki çiçək qədər gözəl heç bir şey həyatda bir xanımı başını allatmaq üçün ən gözəl, ən gözəl məqam çiçəklər təqdim eləməkdir. Edelweiss-ə təşəkkürlər və studiyamızı bəzədiyinə görə gözəl Göyçək Fatiməyə təşəkkür edirəm. Fatimə, rəqqasəmiz Fatiməyə, Banu servisinə təşəkkür edirəm ki, bax bu gözəl studiyanı bəzəyib və hər çərşənbələrdə də bəzəyəcəkdi və Novruz bayramında xüsusi bəzəyəcək studiyamızı Banu servis və Fatimə, Göyçək Fatimə. Gözəl rəqsləri ilə tez-tez verilişimizin qonağı olur. Təşəkkür edirik Banu servisə. Və bir neçə dəqiqə vaxtımız qalıbdı. Mən istəyirəm ki, biz danışaq. Leylaşa, bir gün sən az danışmısan. Mən istəyirəm, biraz sən danışasan. Çox danışmısan. Mən düşünürəm ki, çox mən danışmışam. Mən səni bizə danışdırmaq istəyirəm, çünki sən maraqlı və çox gülməli məqamları danışırsan bizə. Bugün mən xüsusilə istəyirəm ki, hər kəsin əhvalı yerində olsun. Nə xoş bizə. Az danışsın. Az danışsın. Onda Babəkə ümumiyyətlə danışdırmırıq. Babək danışmaqdan uzaqdır. Siz inanın ki, bu qız ömründə danışan deyil. Onu mən danışdırıram. Siz inanın, tam səmimi deyirəm. Zülfiyə də təsdiq eləyər. Çünki bax ailəvi getişimiz, gəlişimiz də olub görübdür də. Mən onun balası mənim balamdır, mənim də balam onun balasıdır. Bilirik. Həqiqətən mən qohum qonşular hamı da bilir ki, bayram əhval ruhiyyəsi yaratmaq. Leyla danışan deyil təbii ki. Yox, elə ötən verişimizdə də danışırdım gəlinlərdən, baldızlardan. İnanın tam səmimi deyirəm. Sizin proqramda burada bir qəribə sirli abava var. Bura gəlində bu qız danışır, hamı məhəttəl qalır. Hər şey şikayət eləyir, deyir ki, özümə oxşa, sən danışsan dədəsini oxşayıb, niyə belə belə sözlər deyir. İndi də danışıram, deyir ki, dədəsi baxır mı bizə, dədəsi? Dədəsinin bir telefonu var, heç yanda da olmasa, tez belə antinasını çəkir, yoldaşa baxır. Salamlayaq Leyla xamın dədəsini buradan bir dədəsi. Adını götürür də Leyla Cəmal. Leyla Cəmal. Cəmal müəllimi salamlayaq. Ümumiyyətlə bu gün bizə bax belə seyr eləyən, bizə baxan, xüsusilə Aysel Rəqs qrupunun rəhbəri İradə xanım, Aysel xanımı buradan salamlayıram bir daha və təşəkkürlərimi bildirirəm. Nə gözəldir. Bugün studiyamızı bəzədilər, əyləşdilər. Bax belə ekspromdam, hətta desən rəqs elə, artıq indi vaxtıdır, bax rəqs eləyirlər. Nə gözəl. Mən sevinirəm ki belə dostlarım var və istənilən məqamda, yəni bir telefonla, bir telefon açmaqla hər biriniz yanımızdasınız. Biz sizin üçün çalışırıq və tamaşaçılar üçün çalışırıq. Mən istəyirəm ki, hər bir tamaşaçı bugün bizə baxarkən su çərşənbəsini, əhvalını hiss eləsin və əhvalı, pozitiv əhval ruhiyyə ilə günün elə vaxtıdır ki bu dəqiqə. 14:30-da başlayırıq, 16:00-da qutarırıq verilişi. Həm də mən bir şeyə görə sevinirəm ki, Aylamiyə xanım, sizin doğrudan bu ocağınız həqiqətən belə uğurlu, xeyirlidir. Biz bura da bizim ocağımızdır. Ocaqdır, bəli. Bax, bu ocaqdır, bəli. Lider kanalına təşəkkür edirəm. Və deməli, uzun illərdir bir gözlədiyim, bəlkə də fal deyib burada eşitdim mən Zülfiyə xanımdan. Deyirdim, ay Allah, görəsən, Kərəm yandı, yanıq Kərəm havası bəstələdilər. Nə bilim, dilqəm yandı, dilqəmi. Deyirdim, görəsən, bu qeyri-adi adımdan bir cığatil havası bəstələyən olacaqmı? İnşallah, Zülfiyə xanım burada söz verdi. Söz verdi. Bu ocaqda. Bu ocaqda söz verdi. Nə dedin Zülfiyə? Söz verdim, dedim. Cığateli havası bəsləyəcəm bir dənə. Bəs salam. Eşitdiniz da tamaşaçılar, inşallah. Mən sağollaşmaq istəyirəm. Verir, efir vaxtımız çox azdır. Və sonda, əziz tamaşaçılar, mən sizə təşəkkür eləmək istəyirəm. Azərbaycanımıza. Nə yaxşı ki, biz varıq, nə yaxşı biz azərbaycanlıyıq. Və sonda Leyladan xahiş eləyəcəm. Zeynəb xanımın Xanlarovanın repertuarından Yaşa Azərbaycan, Rauf Məmmədovun. Bəli. O Yaşa Azərbaycanı qeyd eləyək, oxuyaq, ifa eləyək və hər kəsi, bax bu studiyaya, bu səhnəyə dəvət edirəm. Yaşa Azərbaycan, var ol Azərbaycan. Nə yaxşı ki, biz azərbaycanlıyıq. Thank you.
atamızla bağlayıp bu torpağa bu elə sıralanındak kimi gəlin verək elə elə canımızla bağlayıp bu torpağa bu elə dağlanmasın, bölünmesin bu torpa. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa Azerbaycan. Dara çətinə bu vüqarlı xalqımı qurbanam qeyrətinə ölsə ya da əyilməz düşsə dara çətinə bu vüqarlı xalqımı qurbanam qeyrətinə gəl bacım gəl qardaşım bir olaq yumru dağlanmasın, bölünmesin bu torpa. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa Azerbaycan. Çətinə bu vüqarlı xalqımı qurbanam qeyrətinə Azərbaycan əyilməz düşsə dara çətinə bu vüqarlı xalqımı qurbanam qeyrətinə yaşa, yaşa, yaşa Azərbaycan yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan.